Salam, hər vaxtınız xeyir olsun hörmətli izləyicilərim. Bu gün mən sizə adi onluq kəsirlər mövzusunu izah edəcəm. Deməli, adi onluq kəsirlər bilirsiniz ki, başlayır ən birinci adi kəsr öyrənəcəyik. Daha sonra düzgün və düzgün olmayan kəsirlər haqqında danışacağıq sizə. Ondan sonra qarışıq ədəd, daha sonra kəsrlərin müqayisə etməyi, kəsrlər üzərində əməllər, qarşılıqlı tərsin ədədləri öyrənəcəyik, onluq kəsrlər haqqında danışacağıq, onluq kəsrlərin müqayisəsi, onlar üzərində əməllər və dövri onluq kəsrləri öyrənəcəyik. İndi isə çox vaxt itirmədən keçək adi kəsrləri izah etməyə. Deməli, tərifdə deyilir ki, A və B natural ədədlər olarsa, A bölünsün B şəklində olan ifadəyə adi kəsr deyilir. Deməli, A bölünsün B şəklində göstərilən ifadə adi kəsrdir və burada A və B necə ədəd olmalıdır? Mütləq natural ədəd olmalıdır. Məsələn, 5/2, 4/1, 2/7. Amma sizə -2/1 versə, siz buna adi kəsr deyə bilmirsiz. Bu sadəcə olaraq rasional bir ədəddir, belə deyək. -2/1 adi kəsir sayılmır. Çünki bunun ya sürəti tam ədəd olub ya da məxrəci, yəni ə, tam ədəd olub ki, qabağa bir dənə mənfi çıxıbdı. Ona görə də biz bunu adi kəsir kimi qəbul etmirik. Daha sonra adi kəsrinin yazılışında yuxarıdakı hissə bizə sürəti verir, ə, aşağıdakı hissə məxrəci, bu xətt kəsir xəttidir. Və ə, baxın ə, Kəsrlə bölmə əməli arasında belə bir qarşılıqlı əlaqə və qanuna uyğunluq var. Deməli, kəsr xətti bilirik ki, bölmə əməlinə əvəz eləyir. Əgər kəsr xətti bölmə əməlisə, o zaman kəsrin sürətinin biz bölünən, məxrəcinə bölən deyəcək. Kəsr xətti də dedik ki, bölmə əməlidir. Daha sonra hissələrin təsvirində. Tutaq ki, bir dənə çevrədir, 4 yerə bölünübdür və bir iş xətlənibdir. Bizdən soruşur ki, iş xətlənmiş hissəni kəsrlə təsvir elə. Onda biz necə yazırıq? 4-dən 1. Desək ki, ağ hissəni göstər 4-dən 3. E, məsələn, e, aşağıdakı kvadrata baxın. 4 bərabər hissəyə bölünübdür. Deməli, məxrəc 4 olmalıdır. Bölən 4dür. Bundan 3ü xətləyinifdi. Onda biz xətləyilmişi göstərəndə deyəcəyik 4də 3. Amma ağ hissəni desək, deyəcəyik ki 4də 1. Eyni ilə də bu aşağıdakı düzbucaqlı da. Və yadınızda qalsın ki, burdakı bölünən hissələr bir-birinə bərabərdir. Daha sonra adi kəsrlərin 2 növü var. Düzgün kəsrlər, düzgün olmayan kəsrlər. Surəti məxrəcindən kiçik olan kəsrləri deyirik ki, düzgün kəsir. Baxın bura yazıram. Surət kiçik olmalıdır. Nədən? Məxrəcdən Əm, məsələn 5/2, 4/3, 1/2, 165 və s. və yadınızda qalsın ki, düzgün kəsrlər həmişə vahiddən kiçik olur. Deməli 0-dan böyük, vahiddən isə kiçik olur. Bu belə. Ondan sonra, ə, əgər kəsrin sürəti məxrəcindən böyük və yaxud da məxrəcinə bərabərdirsə, o zaman biz həmin kəsrə düzgün olmayan kəsir deyəcəyik. Düzgün olmayan kəsrlərin nümunəsi məsələn 4.7, 3.10, 5.5, 7.18, 2.2 və s. Düzgün olmayan kəsrlər isə vahiddən böyük və ya hələ vahiddə bərabərdir. Yəni a/b >= 1-dən. Bunu başa düşdüysə, indi öyrənək qarışıq ədədi. Qarışıq ədəd adından da göründüyü kimi, qarışıq, yəni tam hissənin kəsr hissənin qarışığıdır. Belə deyək, içərisinə həm tam hissə var, həm də kəsr hissə var. Bax məsələn 2 tam 1/3. Tam hissəsi 2-dir, kəsr hissəsi 1/3. 4 tam 5/3. Tam hissəsi 4-dür, kəsr hissəsi 5/3 və s. Qarışıq ədəddə öyrənməli olduğumuz 2 məqam var. Birincisi qarışıq ədədin düzgün olmayan kəsrə çevrilməsidir, bir də düzgün olmayan kəsrin qarışıq ədədə çevrilməsidir. İndi birinci öyrənək qarışıq ədədin düzgün olmayan kəsrə çevrilməsini. Məsələn, a tam b/c yazmışamsa, baxın, məxrəc olduğu kimi qalır tamı vururlar məxrəcə üstünə də nəyə əlavə edirlər sürəti məsələn 3 tam 2də 1 baxın Məxrəci olduğu kimi saxlayıblar. Yazıblar 2. E, tamı vururlar məxrəcə, yəni 3 dəfə 2, 6, üstünə də 1 gəliflər yazıblar 7. Olubdu 2/7. Daha sonra 2 tam 5/3. Yenə də məxrəc olduğu kimi qalır. Tamı vururlar məxrəcə, 2 dəfə 5, 10, üstünə də 3 gələndə edəcək 13. Deməli qaydası belədir. Qarışıq ədədi düzgün olmayan kəsri çevirmək üçün tam hissəni məxrəcə vurub üzərinə sürəti əlavə edib sürətdə yazırıq. Məxrəci isə olduğu kimi saxlayırıq. İndi düzgün olmayan kəsrin qarışıq ədədə çevrilməsinə baxaq. Düzgün olmayan kəsri qarışıq ədədə çevirmək üçün sürəti məxrəcə bölüb natamam qisməti tam hissədə yazırıq. Qalığı sürətdə yazırıq. Məxrəc isə əvvəlki qaydada saxlanılır. Məsələn, 4/9 verilibdi, düzdürmü? 9-u nəyə bölürsüz? 4-ə. 9-un içində 4 neçə dəfə tam yerləşir? 2 dəfə. 2-ni yazdız qabağa, tam hissədə. 2 dəfə 4 8 eləyir. Yəni 9-dan 8 çıxanda qalığı nə qaldı? 1 qaldı. Həmin o qalıq da yazılır surətə. Məxrəc isə olduğu kimi saxlanılır. 2 tam 4də 1. Məsələn 2də 15-ə baxaq. 15-i 2-yə böləndə. 15-in içində 2, 7 dəfə tam yerləşir, eləyir 14. 7 dəfə 2, 14 eləyir. Yenə də qalıq 1 qaldı. Ona görə 14. 7 tam 2də 1 yazırıq. Daha sonra kəsrnin əsas xassəsindən danışaq deyir ki, kəsrin sürət və məxrəcini sıfırdan fərqli eyni bir natural ədədə vursaq və yaxud da bölsək, kəsrin qiyməti dəyişməz. Məsələn, a bölünsün b kəsridir. Görürsünüzmü? Sürəti də məxrəci də sıfırdan fərqli olan k ədədinə vursam və yaxud da bölsəm, həmin kəsir baxın k-lar yenidə ixtisar gedər, yenidə a bölünsün b-yə bərabər olar. E Yəni e, kəsrin sürət və məxrəcinin sıfırdan fərqli eyni bir natural ədədə biz nə vaxt vururuq? Kəsrləri ortaq məxrəcə gətirəndə vururuq da, düzdürmü? Bəs nə vaxt bölürük? Təbii ki, kəsrləri ixtisar eləyəndə. Tutaq ki, 3/2 veribdi, düzdürmü? Burda da versin, məsələn, 5/3. Biz bu kəsrləri müqayisə etmək üçün və yaxud da toplamaq, çıxmaq üçün biz bunları ortaq məxrəcə gətirməliyik. 3-ün 5-in ortaq məxrəci, yəni ən kiçik ortaq bölünəni, əkə bu. Olaşağıqdı 15. Baxın, bu 3-ü 15 eləmək üçün biz nəyə vurmalıyıq? 5-ə. Bu 5-i 15 eləmək üçün nəyə vurmalıyıq? 3-ə. Bu bizə verir 15-də 10. Bu bizə verir 15-də 9. Daha sonra bunlar müqayisə edilə bilməyə olar, toplamaq da çıxmaq da. Deməli mən bu dəfə surət və məxrəc 0-dan fərqli eyni bir ədədə vurdum. İndi bölsəm, tutaq ki, 16 da 10 verililibdi. Mən bu kəsri ixtisar eləmək istəyirəm. Təbii ki, birbaşa görsək ki, bu nəyə bölünür? Bunun hər ikisinin ən böyük ortaq böləni 2-dir. Yuxarıını 2-yə bölsək bizə veriləcəkdi 5, aşağıını 2-yə bölsək bizə veriləcəkdi 8. Doğru cavab olur 8/5. Kəsrin ixtisarı, düzdür, bu haqqda danışdıq, indi burada daha da ətraflı öyrənək. Kəsrin sürət və məxrəcinin vahiddən fərqli ortaq böləninə bölünməsinə kəsrin ixtisarı deyilir. Yəni əbubu na sürət və məxrəcin əbubu na belə deyək. Məsələn 120-də 80 kəsrini ixtisar edək. İlk baxışdan biz görürük ki, bunun ortaq, yəni əbubu nədir? Ən böyük ortaq böləni 40-dır. 40-a ixtisar eləsək birbaşa yuxarıda 2 aşağıda 3 qalır. Bu tam ixtisardır də, düzdürmü? Əbubu na bölmək. Amma Bəzən e, biz bunu görə bilmirik, əbu bunu e, açıq-aydın görə bilmirik. Ədədlər bir qədər mürəkkəb ədədlər ola bilər. O zaman e, nə edirik? E, hissə-hissə e, ardıcıl olaraq hissə-hissə ixtisar eləyirik. Məsələn, bir dəfə 2-yə ixtisar eləyirik, məsələn, qalır 60-da, e, tutaq ki, 40. Ondan sonra bir də e, tutaq ki, 10-a bölürük. E, bu şəkildə ardıcıl şəkildə ixtisar eləyirik. Bir də əsas buna fikir verin, bax burdakı qeydə. Əgər yuxarıda AB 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 təkrarlanırsa, aşağıda da CD CD bu elə AB bölək CD deməkdir. Məsələn, tutaq ki, yuxarıda 14 14 14 bax belə bir ədəd yazılıbdır. Aşağıda da 25 25 25. Bax. Bu elə ixtisar gedir. Yuxarıda 14, aşağıda da 25 qalır. Başa düşdük? Yəni bu qaydə bizə bu asanlığı verir ki, birbaşa görürük ki, yuxarıdakı təkrarlanan 14-ə bərabərdir, aşağıdakı da 25-ə. Daha sonra kəsrlərin müqayisəsindən danışaq. Məxrəcləri bərabər olan kəsrlərdən, kəsrlərin müqayisəsində 3 dənə hal var da, belə deyək. Birincisi, məxrəcləri eyni olan kəsrləri müqayisə etmək, ikincisi, surətləri eyni olan kəsrləri müqayisə etmək, üçüncüsü surət və məxrəcləri müxtəlif olan kəsrləri müqayisə etmək. İndi baxaq. Məxrəcləri bərabər olan kəsrləri müqayisə edərkən surəti böyük olan kəsri böyük, surət kiçik olan kəsri kiçik qəbul edirik. Məsələn, 1/4, 3/4 verilib, düzdürmü? Hansının surəti daha böyükdür? Təbii ki 3-ün. 3 Üç olanın. Ona görə də 3/4, -də 1/4-dən böyükdür. Daha sonra surətləri bərabər olan kəsrlərdə isə məxrəci kiçik olan kəsir böyük, məxrəc böyük olan kəsir isə kiçikdir. Məsələn, 2/4, 2/6 hər ikisinin sürəti 2-dir. Məxrəci kiçik olan böyük olacaq. Yəni məxrəci 4 olan məxrəci 6 olandan böyükdür. 3-cü hal isə sürət və məxrəçləri müxtəlif olan kəsrləri müqayisə etməkdir. Bu zaman biz onların ya sürətlərini ya da məxrəclərini bərabərləşdirib sonra müqayisə etməliyik. Məsələn, bu nümunə göstərib 7/3 və 9/4, düzdürmü? Yazaq 7/3 və 9də 4. Görürük ki, 7də 3 və 9də 4də. Surətlər də müxtəlifdir, məxrəc də müxtəlifdir. Onda eyniləşdirməyəlik. 3-nü 4-ə eyniləşdirmək olar. Gəlin bir dəfə 3-nün -də 4-ün əkobunu tapaq. 3-nün 4-ün əkobu bizə verir 12. Baxın, bunu 12 eləmək üçün yuxarısına nə yazıram? 4, yəni 4-ə vururam. Bunu 12 eləmək üçün 3-ə vururam. Olur neçə? 28də 12 və e 9/3 27də 12. İndi sürətlərini bərabərləşdirdim. Sürəti bərabər olan kəsrlərdə məxrəci kiçik olan daha böyükdür. O zaman hansı böyükdür? 27 məxrəci 27 olan daha böyük olur. Və yaxud gəlin bu dəfədə məxrəclərini bərabərləşdirək. 7 ilə 9-a əkob nədir? qarşılıqlı sadə ədədlər olduğuna görə əkobları onların hasili olacaq. Yəni 63. Bunu 63 eləmək üçün 9-a vurduq, bunu 63 eləmək üçün 7-yə vurduq. İndi yuxarı oldu 9 dəfə 3 27, 7 dəfə 9 63 və 9 dəfə 7 yenə də 63, 4 dəfə 7 28. Məxrəcləri eyni olanda isə sürəti böyük olan daha böyükdür, sürət kiçik olan kiçikdir. Bir də burdakı qeydə bir də nə fikir verin. Buna aid topluda da misal var. Deməli, e, diqqətlə qulaq asırsınız. Deyir ki, surət və məxrəcləri arasındakı fərq bərabər olan düzgün kəsrlərdə. Surət və məxrəc böyük olan kəsr böyükdür, surət və məxrəc kiçik olan kəsr kiçikdir. Baxın, biri var, e, düzgün kəsr olsun. Burada hansı söz var? Düzgün kəsrlərdə sözü var. Biri də var, düzgün olmayan kəsr. Baxın, ikincisində düzgün olmayan kəsrlər yazılıbdı. Deməli, Baxın, burada düzgün kəsir, burada düzgün olmayan kəsir sözünə bir dənə diqqət yetirin. Surət və məxrəclər arasındakı fərq bərabər olmaq nə deməkdir? Fikir verin, aşağıdakı nümunədə 3-dən 1 çıxanda da 2 verir. 5-dən 3 çıxanda da 2 verir. 7-dən 5 çıxanda da 2 verir. Yəni surət və məxrəcləri arasındakı fərq bir-birinə nədir? Bərabərdir. Özü də necə kəsirlərdi bunlar? Düzgün kəsirlər. Düzgün kəsirlərdirsə, elə adından göründüyü kimi, hər şey düzgünlük çərçivəsindədir belə deyək. E, sürət və məxrəci böyük olan böyükdür. Yəni böyüyə böyük gözündən baxırıq. Sürət və məxrəci kiçik olan kəsr kiçikdir. Kiçiyə də kiçik gözündən baxırıq. Bu belə. Amma Ə bir də nə baxın indi bu ikincisinə, yəni düzgün olmayan kəsrlərə. Baxın, yenə də sürət və məxrəclər arasındaki fərq eynidir. Baxın 3-dən 2 çıxanda 1, 4-dən 3 çıxanda 1, 5-dən 4 çıxanda 1 qalır. Lakin bunlar düzgün olmayan kəsrlərdir. Düzgün olmayan kəsrdirsə, adından da göründüyü kimi, hər şey tərsinədir, düzgün deyil. Yəni böyük-kiçik gözündən baxasınız, kiçiyə, böyük gözündən baxasınız. Hansının ki, sürət məxrəci daha böyükdür, O deməli daha kiçikdir. Məsələn bax burdakı 4/5 vəliyi görürsüz? Digərlərinin sürət və məxrəci daha böyükdür. Amma düzgün olmayan kəsr olduğuna görə buna daha kiçik gözünlə baxırsınız. Bu da belə İndi adi kəsrlər üzərində əməllər. Bunlar çox sadədir. Yəni baxın, məxr məxrəcləri hansı əməlləri tanıyırıq əvvəlcə görən yəni onlar deyək, toplanması, çıxılması, vurulması, bölünməsi bu haqqda danışacağıq. İndi biri var məxrəcləri bərabər olan kəsrləri toplayıb çıxaq. Biri də var ki, məxrəcləri müxtəlif olan kəsrləri toplayıb çıxaq. Mərkəz məxrəcləri bərabər olanda e, işimiz çox rahat olur. Məxrəci olduğu kimi saxlayırıq, sürətlər toplanır, çıxılır. Bax, burada qayda yazılıb ki, məxrəcləri bərabər olan kəsrləri toplamaq və ya çıxmaq üçün məxrəci olduğu kimi saxlayıb sürətləri toplamaq çıxmaq lazımdır. Baxın, b olduğu kimi qalıbdı, a plus minus c yazılıbdı. Nümunəyə baxaq. 1/5 + 2/5 5 olduğu kimi qalır, 1-in üstə 2 gələndə 3 oldu 5/3. Və ya da 4/7 - 3/7 7 olduğu kimi qaldı, 4-dən 3 çıxdıq qaldı 1, 1/7. Lakin e əgər sürət və məxrəc e məxrəclər daha doğrusu fərqli olarsa artıq biz onları nəyə gətirməliyik ən kiçik ortaq məxrəcə yəni məxrəclərinin əkob tapmalıyıq əkob tapıb ondan sonra e, hər birinin məxrəcinə ayrı-ayrılıqda bölüb onların tamamlayıcı vuruqlarını tapacayıq və hər bir kəsri öz e, hər bir kəsrin sürət və məxrəcini onun tamamlayıcı vuruğuna vuracağıq məsələn 8/3 və 6/5 baxaq 8/3 və 6/5. Əküb tapmaq qaydasına uyğun olaraq mən tap test tapıram ki, 8 ilə 6-nın əköbü nədir? 24-dür. 8 ilə 6-nın əköbü 24-dür. 8 ilə 6-nın əköbü 24-dürsə, baxın, bu 8-i 24 eləmək üçün nəyə vurdum? 3-ə. Başına yazdım 3. Çünki 24-ü 8-ə böləndə 3 eləyir. Bəs 24-ü 6-ya böləndə nə iç eləyir? 4 eləyir. Məxrəcinə bölürük. O zaman tamamlayıcı vuruqlar 3-nə 4-dür. Mən Bu kəsrlərin sürət və məxrəcinə öz tamamlayıcı vuruqlarına vurmalıyıq. 3-ə vuran da bu olacaq 24-də 9, bu olacaqdı 24-də 20. Aha, bu qədər sadə. İndi bu kəsrləri istəyirsiniz sizə toplayın, istəyirsiniz sizə çıxın, istəyirsiniz isə də müqayisə eləyin. Yəni bunlar artıq məxrəçləri eyni olandan sonra çox asandır. Sonra burada qeyd var. Deyir, adi kəsrlər üzərində əməllər aparan zaman hər bir natural ədədi məxrəci 1 olan kəsr ilə əvəz etmək olar. Məsələn, a bərabərdir 1-də a kimi yazırıq. Məsələn 12 1-də 12 kimi göstərilə bilər. Ondan sonra bu aşağıdakı qeyddə isə bunu xırdalamağı göstəribdi. Məsələn tam ədədi necə xırdalayıb kəsrə çevirirlər. Bəzən 7-dən tutaq ki, çıxır 8/3-ü. Düzdürmü? Bunu çıxa bilmirlər. Bunu çıxmaq üçün nə edirlər? Bax bu 7 tamdır, bu kəsirdir də. Tamın bir dənəsini götürüb xırdalayırlar. Yerdə qalır 6 tam. O bir dənə xırdaladığımızı da 8də 8 yazıram. Çünki bu bisinin məxrəci 8-dir. Bu məxrəci nədirsə ona uyğun xırdalayıram. Baxın 8 8-ə böləndə yenə 1 eləyir. 6-nın üstünə gələndə yenə də 7-ni verəcəkdi. Heç nə dəyişmədi. Sadəcə olaraq görünüş dəyişdi. 6 tam 8də 8, 8 çıxıq indi 8də 3 yazıram. 6 tamın özü qalır. Kəsr hissələr çıxılır. 8də 8-dən 8də 3 çıxanda yerdə qalacaq 8də 5. Baxın bu şəkildə. Ondan sonra, ə, indi məxrəcləri müxtəlif olan kəsrlərin toplanması, çıxılmasını da dedikdə, dedik ki, ə, biz əvvəlcə onları, baxın, bundan əvvəl başa saldığım qaydada ən kiçik ortaq məxrəcə gətiririk. Məxrəclərin əkobu tapılır, əkob hər kəsrin məxrəcinə bölünür və onun tamamlayıcı vuruğu tapılır. Hər bir kəsrin sürət və məxrəci öz tamamlayıcı vuruğuna vurulur. Ə, bunu ə, vurub ortaq məxrəci tapandan sonra toplu yuxu çıxmaq yerində çox asandır. Məsələn, 4/6-nın 1/4. 4 ilə 6-ya əkob olur 12. 4 12-ni 4-ə böləndə tamamlayıcı vuruq 3-dür. 12-ni 6-ya böləndə tamamlayıcı vuruq 2-dir. Deməli hər birinin sürətini vuracağıq 3-ə 2-yə olacaq 3 dəfə 3 9 2 dəfə 1 2 12-nin üstündə 9 + 2. O da eləyir 12-də 11. Daha sonra baxın 8-də 5 çıxılsın 4-də 1. Yenə də 8-lə 4-ə əkob nə olur? 8. Əgər bir ədəd digərinin bölənidirsə, o zaman əkob onun böyüyünə bərabər olur. Bunu da biləndən sonra heç nə. İkincidə də yenə eyni qaydada. Baxın, bəyəyiizə elədim 2-dən çıxıb 3-də 1-i. Biz hər bir natural ədəddə məxrəci 1 olan kəsr kimi baxa bilərik. Ona görə də 2-nin aşağısına nə yazıbdı? 1 yazıbdı və onları ortaq məxrəcə gətirib. Ortak məxrəc 1-lə 3-ə ortaq olur 3. Yazıbdı 6 - 1 = 1. O da olub 3/5. 3/5 qarışıq ədədə çevirsək 1 tam 3/2 deməkdir. Və sərələ bu biz nümunələrə də özünüz baxarsınız. İndi adi kəsrlərin vurulması. Adi kəsrləri vuranda nə edirlər? Surət surətə vurulur, surətdə yazılır, məxrəci məxrəcə vurub məxrəcdə yazırlar. İxtisar gedən nəsə varsa da onu ixtisar eləyirlər. Məsələn, 3/2 * 5/4 yazılıb, düzdürmü? E, görürük ki, ixtisar gedən heç nə yoxdur. 3ü 5ə vuranda eləyir 15 yazdıq məxrəcdə, 2ni 4ə vuranda eləyir 8 yazdıq surətdə. Daha sonra 13/2-ni 4-ə vurdu. Bilirik ki, hər bir natural ədəd məxrəci 1 olan kəsirdir. Ona görə də bu 4-ü 1/4 kimi yazdıq. Yenə də surət surətə vuruldu, surətdə yazıldı, məxrəc məxrəcə vuruldu, məxrəcdə yazıldı. Oldu 13/8. Ondan sonra 1 tam 3/2 * 2 tam 1/4, yəni qarışıq ədədlərin vurulması. Qarışıq ədədi vuranda çaşıb tamı tama, kəsri kəsrə vurmayın. Elə şey olmaz. Əvvəlcə nəyinə mə lazımdır? Hər ikisini düzgün olmayan kəsrə çevirmək lazımdır. Yəni 3 3, də 1 3 2-də gələndə 5 oldu 3/5. Daha sonra 4 dəfə 2 8 bir də gəldiz 9 oldu 4/9. İndi bir-birinə vuranda sürət sürətə vurursunuz, surətdə 5 dəfə 9, məxrəcdə işte, məxrəcə vurursunuz. 3 dəfə 4 Bunu da yazdız məxrəcdə. Görürük ki, ixtisar gedən e, ə, ədədlər var. Məsələn, bu 9-la bu 3 ixtisar gedir. Hər ikisi 3-ə bölünəndə aşağıda 1, yuxarıda 3 qalır. İndi 5 dəfə 3 15 yazdıq yuxarıya, 4 dəfə 1 4 yazdıq aşağıya. 4də 15 düzgün olmayan kəsirdi. Ona görə də biz onu qarışıq ədədə çevirib götürə bilərik. E, 15 4-də böləndə eləyir 3 tam 4də 3. Ayrı kəsrlərin indi bölünməsini öyrənək. Adi kəsrləri böləndə bu hissiyə baxın adi kəsrlərin bölünməsi. 1-ci kəsri olduğu kimi saxlayırıq, ikincini tərsinə çevirib vurmaq lazımdır. Yəni bölmə əməlinin tərsi nədir? Vurma, vurmanın tərsi bölmə. Ona görə də bölmə əməlini vurma ilə əvəz eləyəndə o artıq onu nəyinə məh lazımdır? Tərsinə çevirmək lazımdır. Məsələn, baxın 4/3 görürsüz özü verifdir. Bölünsün 3/2. 4/3 bölə 3/2. Böləndə dedik 1-ci olduğu kimi qalır. Baxın 4/3 vururuq tərsinə. 3/2-nin tərsi olur 2/3. Vuranda sürət sürətə vuruldu, yazıldı sürətdə. 3 dəfə 3=9, 4 dəfə 2=8. Bu düzgün olmayan kəsirdi. Qarışıq ədədə çevirəndə olur 1 tam 8/1. Və ya hətta baxırsız altına. 5/3 bölünsün 4 verilibdi, düzdürmü? 5/3 bölünsün 4. Birinci hissə olduğu kimi qalır, ikincini tərsə çevirirlər. 4-ün tərsi bilirik ki, 1/4-dür bir-birinə vuranda sürət sürətə vurulur, yazılır. Sürətdə məxrəc məxrəcə vurulur, yazılır məxrəcdə. Cavab olur 23. E, aşağıda isə qarışıq ədədlərin, e, baxın, <coughs> bölməsi verilibdi. <coughs> Deməli, qarışıq ədədləri də əvvəlcə düzgün olmayan kəsrə çevirirsiniz. Çevirəndən sonra yenə də ən birinci elədiyimiz işi görəcəyik. Yəni birinci olduğu kimi qalacaq, ikincinin tərsinə çevirib vuraşıq bu qədər. İndi öyrənək qarşılıqlı tərsi ədədləri. Qarşılıqlı tərsi ədədlər hasili 1-ə bərabər olan ədədlərdir. Məsələn, b-də a-nın tərsi a-da b-dir. Həqiqətən də bir-birinə vursaz görərsiz ki, a-lar və b-lər ixtisar gedir, yerdə qalır 1. Sonra a-nın tərsi a-da 1-dir. a-da 1-in tərsi a-dır. Yəni ki, 6-nın tərsi 1/6-dır, tutaq ki. 1/9-un tərsi 9-dur və s. çünki e, yekunda bir-birinə vuranda sizə nə verməlidir? 1. Qarşılıqlı tərslərlərin hasili 1-ə bərabərdir. İndi hissə və kəsr haqqında öyrənək. E, burada bir neçə də nə? E, deməli, e, anlaş haqqında öyrənəcəyik. Birincisi ədədin hissəsinin tapılması. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstərən kəsrə vurmaq lazımdır. Məsələn, deyir 12-nin 4/3 hissəsini tap. 12-ni vurursunuz 4/3-ə. 12-nin 4-ü ixtisar olunur, düzdürmü? Yerdə qalır 3. 3-ü də 3-ə vuranda hissə verəcəkdir 9. 1-i də var, hissəsinə görə ədədin tapılması. Bu dəfə tərsinə eləyirik. Hissəsinə görə ədədi tapmaq üçün ədədi hissə göstərən kəsri bölmək lazımdır. Deməli, hissəsini tapanda həmin kəsrə vurursuz. Hissəsinə görə ədədi tapanda isə həmin kəsrə nə edirsiniz? bölürsüz. Məsələn, deyr 3/2 hissəsi 8 olan ədədi tap. 8-i böləsiniz 3/2-yə. 8-i 3/2-yə bölmək nə deməkdir? Tərsini çevirib vurmaq. 8-in özü olduğu kimi qalır, vurursuz 2/3-ə. O da ixtisar gedəndə sizə verəcəkdi yekunda 12. Ondan sonra bir ədədin o birinin hansı hissəsi olduğunu tapanda nə edirik? Bir ədəd o birinin hansı hissəsini təşkil etdiyini tapmaq üçün birinci ədədi, ikinci ədədə bölmək lazımdır. Məsələn, 7 dədədi 21-in hansı hissəsini təşkil edir desələr, 7-ni bölün 21-ə. Bu da ixtisar gedir, sizə verir 1/3. Deməli, 7 dədədi 21-in hansı hissəsini təşkil edirmiş? 1/3 hissəsini. İndi öyrənək onluq kəsirlər haqqında. Yadınızda qalsın ki, məxrəci 10, 100, 1000 və s. olan kəsirlərə onluq kəsirlər deyilir. Onluq kəsirlər vergülün köməyi ilə yazılır. Məsələn, 2 tam 10.7 yazmaq əvəzinə 2,7 yazılır. 5 tam 100%-də 43 yazmaq əvəzinə 5,43 yazılır. 1000-də 532 yazmağa əvəzinə 0,532 yazılır bu şəkildə. İndi kəsir nəsiz xüsusiyyətinə görə 0.2 bərabər olacaq 120-yə, o da bərabər olacaq 1200-ə və s. bunu sonsuz şəkildə uzadıb yazmaq olar. E, deməli, məsələn, 10000-də 2000-də yazmaq olar. Yəni uzanı uzana gedir. E, əsas odur ki, baxın, o sıfırlər ixtisar gedəndən sonra hər biri 0.2 verir da yenə bizə. Yəni onluq kəsrin arxasına istədiyimiz qədər sıfır yaza bilərik və yaxud da onun arxasından istədiyimiz qədər sıfırı silə bilərik. Bu zaman kəsrin qiyməti dəyişmir. İndi onluq kəsrlərin müqayisəsi haqqında öyrənək. Onluq kəsrləri müqayisə etmək üçün ən birinci onun tam hissəsinə baxırsınız. Məsələn, biri var 5.3 ola, biri var 5.2 ola. Ey əstəğfurullah. Biri var 5.3 ola, biri də var 6.3 ola. Baxırıq ki, hansının tam hissəsi daha böyükdür? Deyirik ki, bu böyükdür. Sonra əgər görsək ki, tam hissələr eynidir, biz nəyə keçməliyik? kəsr hissələri müqayisə etməyə. Vergüldən başlayaraq mərtəbə vəhidlərinə görə kəsr hissələrini müqayisə edirik. Əvvəlcə baxırıq onda birlərə. Görsək ki, onda birlər eynidir, sonra keçirik yüzdə birlərə. Yüzdə birlər eynidirsə mində birlərə və s. bu şəkildə nəyinirik müqayisəmizi edirik. Daha sonra onluq kəsrlər üzərində əməllər. Əməllər yenə də bunların toplanması, çıxılması, vurulması və bölünməsi var. Onluq kəsrləri toplamaq, çıxmaq üçün arxasına sıfırlar yazmaqla vergüldən sonrakı rəqəmlərin sayını bərabərləşdiririk. Vergüllər alt-alta düşmə şərti ilə yazılır, toplanılır və çıxılır. Məsələn, baxın, 22.4 + 3.25 verilib, düzdürmü? Bunu <coughs> görürsünüzmü? Alt-alta yazıbdı. Amma ə arxasına sıfırlar yazmaqla vergüldən sonrakı rəqəmlərin sayını bərabərləşdirirəm. Bir də burada kitabın bu səhifədir. Burda əslində 22.4 olmalı idi. Bu 22.2 yazılıb. 22.4 + 3.25. İndi bağırsınız ki, vergüldən sonra yuxarıda bir ədəd var, amma aşağıda vergüldən sonra iki ədəd var. Onda mən bir dənə də bura 0 yazıram. Baxın, bu 4-ün bölənə 0 yazıram. Vergüldən sonraki ə, ədədlərin sayını bərabərləşdirirəm rəqəmlərin sayını. İndi toplayanda yenə də adi 66 toplama kimi 0-ın üstə 5 gələndə eləyir 5. 4-ün üstü 2 gələndə eləyir 6. Bax, vergüldə gəldik, dayandıq. Vergülü atdıqmı? 23 eləyir. 5, bu da 2. Toplayanda bizə verir 25,65. Çıxanda da eyni ilə, baxın, 34,28. Çıxılsın 12,1 tamı tamının altından, kəsri kəsrin altına yazmaq lazımdır. Çıxanda yenə də sıfır yazıb, nə edirəm? Vergüldən sonrakı rəqəmlərin sayını bərabərləşdirirəm. Görürsüz? İndi hər ikisində vergüldən sonra 2 dənə ədəd var. Çıxanda yenə aid qaydadır. 8-dən 0 çıxdınız? 8. 2-dən 1 çıxdınız? 1. Vergülə gəlib çatdığınızda vergülü mütləq atın. Daha sonra 4-cülsən 2 hissə verdi, 2 3-dən də 1 çıxanda hissə verdi 2. Deməli cavab nəyimiz? 22 tam 18. Burdakı qaydada baxa bilərsiniz. Deyir ki, məsələn, 5-i onluq kəsr formasında necə yazmaq olar? 5 tam, bölründə 0. 5,0. Və ya həm də 3-ü necə yazmaq olar? 3, bölründə 20. Bu şəkildə. Bu da nə vaxt istifadə olunur? Bax, belə alt-alta çıxanda, eləyəndə bölründəki eləbi rəqəmlərin sayını eyniləşdirmək üçün sıfırlar atırıq da, o zaman istifadə olunur. Sonra Onluq kəsirlərin vurulması haqqında danışaq. Onluq kəsirləri vurmaq üçün vergülə fikir vermədən vurursunuz. Vergüldən sonrakı rəqəmlərin sayı qədər sondan əvvələ sayıb vergül qoyursunuz. Bax məsələn, 3,12 verilibdi, vur 2,5. Düzdürmü? Əvvəlcə vergülə fikir verməyin. Elə bilin ki, vergül yoxdur. 312-ni vurun neçiyə? 25-ə. <coughs> Bunu buna vuranda əl yeyəcəkdi 2 dəfə 5, 10. 0 yazdıq bir yadda. 5 dəfə 1 5 bir də yadda 6. 5 dəfə 3 15. Sonra 2 dəfə 2 4, 2 dəfə 1 2, 2 dəfə 3 6. Toplasaq 0 6 4 10 0 1 yadda. 5 2 7 bir də yadda. 8 ondan sonra 1 6 bizə nə verir? 7. İndi biz vurduq, aldıq elədi 7800. Doğrudumu? Yuxarıda neçədənə onluq işarə var? 1.312-də vergüldən sonra 2 dənə onluq işarə var. 2.5-də e, vergüldən sonra 1 dənə onluq işarə var. Toplam 3 dənədir. O zaman mən sondan əvvələ 3 dənə rəqəm sayıb vergül qoyuram. Baxın, 1 2 3. Baxın, buradan atacağam vergülü. Oldu 7.8. Sonundakı sıfırları yaza da bilərəm, yazmıya deyirlərəm. Yəni adətən yazılmır. O sıfırlar silinir və ədəd dəyişmir. Ondan sonra onluq kəsrlərin bölünməsinə baxaq. Onluq kəsrlər bölmək üçün vergüldən sonrakı rəqəmlərin sayını bərabərləşdiririk, sonra sıfır yazmaqla təbii ki, vergüllər atılır və natural ədədlər kimi bölünür. Məsələn, baxın, mən bunu e, kəsr xəttində göstərəcəm. Tutaq ki, 2.4 bölək 0.02, yəni 100%-də 2. Bunu böləndə, baxın, vergüllər dedik ki, atılır. Vergülü atdım üstünə xətcəktdim vergülü atdım. Yuxarıda vergüldən sonra bir ədəd var, bir rəqəm var. Aşağıda vergüldən sonra iki rəqəm var. Ona görə yuxarıya bir dənə sıfır atmaqla bunların sayını eyniləşdirirəm. Ondan sonra adi natural ədədlər kimi böləcəm. Oldu yuxarıda 240, aşağıda 2. 242-yə böləndə bizə nə verdi? 120. Baxın bu şəkildə. Deməli, istəsəniz bax bu nümuniyədə baxa bilərsiniz. İndi danışaq onluq kəsrlərin mərtəbə vahidinə vurulması və bölünməsindən. Onluq kəsri mərtəbə vahidinə vuran zaman vergülü mərtəbə vahidindəki sıfırların sayı qədər sağa köçürmək lazımdır. İndi bu bicinə baxın. Deyil onluq kəsri mərtəbə vahidinə bölmək üçün vergülü mərtəbə vahidindəki sıfırların sayı qədər sola köçürmək lazımdır. Bir qayda olaraq yadımızda saxlayırıq ki, vuranda sıfırların sayı qədər sağa gedirik, böləndə isə sıfırların sayı qədər sola gedirik. Məsələn, 2.658 verib də sizə, düzdürmü? Bunu vurubdu 100-ə. Görürsüz, 100-də neçə sıfır var? 2 sıfır var. 2 sıfır varsa, öz də vurmuşamsa, deməli, vergülü 2 vahid hara sürüşdürəcəm? Sağ tərəfə. Baxın. Əvvəl 2-nin yanında idi vergül. İndi sonra gəldi 6-nın, sonra da gəldi 5-in yanına. Çünki 2 vahid gəldi, hara? Sağa. Baxın, bu vergülü götürdük, burdan gətirdik, 2 vahid sürüşdürdük bura. İndi atdıq bu üst tərəfdən. Onda ədədimiz oldu 265 tam 0.8. Bax bu şəkildə. Daha sonra dedik ki, böləndə də sola sürüşdürürük. Məsələn, 105 tam 0.3 bölüfdür 10-a. Onda 1 sıfır var. Deməli 1 vahid sürüşdürəcəm sola. Bax bu vergül gəldi 5-in əvvəlinə. Oldu neçə? 10.53. On Baxaq onluq kəsrin adi kəsrə çevrilməsinə. Onluq kəsri adi kəsrə çevirmək üçün Tam istəni olduğu kimi saxlayırsınız. Vergüldən sonraki hissə surətdə yazılır. Məxrəcdə vahid və vergüldən sonraki rəqəmləri say qədər sıfırlar yazılır. Məsələn, 6,53 verilib də burada, düzdürmü? Tamı dedik olduğu kimi saxlayırsınız. 6-nı yazdız belə. Sonra vergüldən sonraki hissəni surətə yazırsınız. Vergüldən sonra 53 verilibdi. Bax bunu yazdız surətə. Məxrəcdə isə vahid, yəni 1 və vergüldən sonrakı rəqəmlərin sayı qədər sıfır yazılır. Vergüldən sonra 2 dənə rəqəm olduğuna görə 2 sıfır yazdım. Yəni 6,53 bu şəkildə. Məsələ altdakı nümunədə özünüz baxın, tam başa düşün. Ondan sonra qeydə baxaq. Deyir adi kəsri onluq kəsrə çevirmək üçün onun sürətini məxrəcinə bölmək lazımdır. Deməli adi kəsri necə onluq kəsrə çevirirlər? surətini məxrəcinə bölürlər. Məsələn, 20də 25 verifdir, düzdürmü? Biz bunu çevirmək istəyirik onluq kəsrə. O zaman surəti böləcək məxrəcə bu daqlı bölmənin köməyiylə. 25-in içində 20 yerləşir 1 dəfə. 1 dəfə 20-20 eləyir, çıxanda yerdə qalır 5. İndi 5-in içində 20 yoxdur. Vergül atdıq, bura bir dənə 0. 50-nin içində 20 yerləşir 2 dəfə çe dəfə 20 eləyir. 40 çıxanda qaldı 10. İndi onun içində 20 yoxdur. Bir dənə sıfır artırıram. 100-ün içində 20 yerləşir 5 dəfə. 5 * 20-yə vuran da eləyir. 100 çıxandır. Yerdə qalır 0. Deməli, adi kəsri onluq kəsrə çevirmək üçün onun sürətini məxrəcinə bölmək lazımdır. İndi öyrənək sizlə dövr onluq kəsrləri. Adi kəsri onluq kəsrə çevirən zaman müəyyən bir ədəd sonsuz sayda təkrarlanarsa Biz buna nə deyəcəyik? Dövrü onluq kəsrlər deyəcəyik. Baxın, bundan əvvəlkində. Görsünüz, adi kəsri çevirəndə surəti məxrəci böldüm, sonda tam bölündü. Axırda mən sıfırı ala bildim. Amma bəzən bu bölmə sonsuz şəkildə davam edir. E, və hər dəfə də e, hansısa bir ədəd e, nəyidir orada təkrarlanır. Ona görə də biz bunlara nə deyirik? Dövrü onluq kəsrlər. E, Dövrü onluq kəsrlər. Məsələn 1/3-ə baxın. Həqiqətən də mən kənarda 1-i 3-ə bölsəm, görərsiniz ki, 1-in içində 3 yoxdur, 0 tam. Onun içində 3 3 dəfə, 3 dəfə köçələrdi 9. Çıxanda qaldı 1. Onun içində 3 yenə 3 dəfədir. Yenə 9 çıxdım, qaldı 1. Onun içində yenə 3 dəfədir. Yenə 9 çıxdım, qaldı 1. Baxın, 3 nöqtə qoyuram. Yəni bu sonsuz şəkildə belə davam edir. Ona görə də 0 tamı yazırıq. Təkrarlanan hissə 3-dür da, hər dəfə 3 təkrarlanır. Ona görə də 3-ü nəyin içində yazıram? Dövrün içində. Yəni dövrə düşən hissə hansıdır? 3-dür. Amma məsələn 12-də 19-a baxın. 12-də 19-da. Deməli 19-u 12-yə böləndə əvvəlcə 1 tam 58 alınıbdı. Sonra 3 rəqəmi hər dəfə təkrarlanan təkrarlana gedib. 58 təkrarlanmır. Fikir verirsiniz, təkrarlanan 3-dür. Ona görə də bunu belə yazırlar. 1 tam 58 dövrdə 3. Ə artıq biz dövri onluq kəsrlərin növlərinə ayıranda buna deyəcəyik saf, buna deyəcəyik qarışıq. Baxın bu 3-cü yazılan var hey, ya, 0.1 dövrü 6. -a. Bu da qarışığa aiddir. Niyə qarışıq dövri onluq kəsridir? Çünki biri var, birbaşa vergüldən sonra dövrə gedə, bu safdır. Bir idi var ki, vergüldən bir və ya bir neçə ədəd sonra dövrə gedə, bunlar artıq nə sayılır? Qarışıq sayılır adi kəsri onluq kəsrə çevirən zaman bax məxrəcin sadə vuruqları yalnız 2 və ya 5 ədədlərindən ibarət olarsa kəsr sonlu onluq kəsrə çevriləcəkdir. Gəlin əvvəla qaydağa fikir verin. Məsələn, 20-də 25 yazmışdım də, düzdürmü? Gördünüzmü? Bu bölündü 1.25 verdi. Sonlu onluq kəsrə çevrildi. Niyə? Çünki məxrəcindəki bu 20 sırf hansı vuruqlardan ibarətdir? Gəlin 20-ni ayrıq sadə vuruqlarına 2-yə böldük, 10. 2-yə böldük, 5. 5-ə böldük, 1. Deməli, sırf 2, 2 və 5 vuruqlarından ibarətdir. Tərkibində ancaq 2-lər və 5-lər var. Ona görə biz buna sonlu onluq kəsr deyirik. Lakin məxrəcin sadə vuruqlarının içində 2 və ya 5-dən fərqli ayrıdı sadə vuruq varsa, biz artıq ona dövri onluq kəsr deyirik. Dövr vergüldən dərhal sonra başlayırsa, bu olur saf dövrü. Amma e, dövr vergüldən 1 və ya bir neçə rəqəm sonra başlayırsa, bu olur qarışıq dövrü onluq kəsr. Baxın nümunələrə. 0,3 dövrdə 3, 7 dövrdə 18, 14 dövrdə 5 bunlar safdılar. Çünki vergüldən dərhal sonra dövrə gediblər. Amma 0,12 dövrdə 3, 5, 7 dövrdə 21, 18, 63 dövrdə 1 bunlar qarışıqdır. Çünki tamla, yəni vergüldən 1 e, və ya bir neçə ədəd sonra dövrə gediblər. İndi dövrü onluq kəsrlərin adi kəsrə çevrilməsini öyrənək. E, bu da saf və qarışıq olmaqla ikinci cür yanaşırıq. Məsələn, saf dövrü onluq kəsrlərdə daha asandır. Belə ki, baxın, a tam, dövrdə b deyir, düzdürmü? Tam istə yazılır qabaqda. Olur a. Kəsr xətti çəkillər. Mötərizənin içində neçə dənə ədəd var, rəqəm varsa, o rəqəmlərin sayı qədər məxrəcə 9 yazılır. Məsələn, baxın burada a tam dövrdə b yazılıbdır. Üməttərzənin içində bir dənə rəqəm var, b. Bir rəqəm olduğuna görə məxrəcə bir dənə 9 yazmışıq. Olubdu a tam 9 da b. Sonra amma məsələn ikinciyə baxın. Burada e, mötərizənin içində 2 dənə e, rəqəm var deyə BC. Artıq məxrəcə 2 dənə 9 yazırıq. Burada BCD 3 rəqəm var. Məxrəcə 3 dənə e, 9 yazırıq. Yuxarıya da heç nə. Həmin o BCD-nin özünü birbaşa sürətə qeyd eləyirik. Məsələn nümunələrə baxın, tam dəq başa düşəcəksiniz. 3 tam dövrdə 2. Düzdürmü? tam olduğu kimi qalır 3 tam. Mötərizənin içində bir dənə rəqəm var. Ona görə də bir dənə 9 yazıram. Yuxarıya da nə? 2. 3 tam. 3 tam 9 da 2. Digərləri də bu qaydada. İndi gəlin qarışığı öyrənək. Qarışıq da necə çevirirlər? Qarışıqda tam yenə də qabaqda olduğu kimi qalır. Ə mötərzənin içindəkinin sayı qədər məxrəci 9 yazırlar. Mötərzənin qabağındakı ədəd rəqəmlərinin sayı qədər məxrəcə 0 yazırlar. Olur 90-da, tutaq ki, 1-ciyə baxın. Olur 90-da. Əvvəlcə BC-ni bütöv götürür BC Ondan da çıxır bax bu qabaqdakı bəyni. B - C - B. Məsələn, 1 tam baxın 2 dövürdə 6. Tamla işiniz yoxdur. 1 tam olduğu kimi yazın. Mötərizədə bir rəqəm var. Bir dənə 9 yazacağam. Mötərizənin qabağında da bir dənə rəqəm var. Onu da sayı qədər sıfır yazacağam. 2-dən olsaydı 2 sıfır yazardım. Əvvəlcə bütöv baxırsız 26 kimi çıxırsız o qabaqdakı 2-ni. Olur 1 tam 90-da 24. Ondan sonra digərləri də onun kimi. Tutaq ki ə baxın burada mötərzənin içində bir dənə ədəddir bir dənə 9 yazıram amma mötərzənin əvəlında 2 dənədir ona görə 2 dənə 0 yazacağam bir qayda olaraq yadınızda qalsın ki mötərzənin içindəklərin sayı qədər 9 yazılır qarısındakını sayı qədər 0 yazılır məxrəcə həmişə bu qeydədə istəsəniz, baxın, istəsəniz baxmayın, elə də çox fərq eləmir, çünki bu adi bir şeydir də. Məsələn, 0 tam dövrdə a yaz. Məsələn, 0 tam dövrdə 3, yəni bərabərdir 0 tam dövrdə 33-ə. Gəlin yəni, yoxlayaq. Doğrudan da dövrdə 3 çevirəndə 9da 3 yazılır. Bu da çevriləndə 99da 33 yazılır. İxtisar getsə hər ikisi. Bu da 1/3 verir. Bu da 3də 1 verir. Yəni bir-birinə nədir? Bərabərdir. Baxın, bu qeyd də onu demək istəyir. Və natural ədədləri dövrə onluq kəsr şəklində göstərməyə başa salıbsız isə, məsələn, 5-i görün, iki formada göstərib. 5 dövrdə 0 bir dəfə belə yazıbdı. Bir dəfə də 4 tam, dövrdə 9 yazıbdı. Gəlin bu 4 tam, dövrdə 9 çevirək. Bu 4 tam 9-da 9 dokuz demək deyilmi? 9 9-a bölünə 1 eləyir. 4-ün üstünə də əlavə edəndə yenə 5-i alırıq. Ondan sonra bir də bu nümunəyə baxın deyir ki, məsələn, A ədədi 1 tam dövrdə 3'dür. B ədədi 1 tam 343'dür. C ədədi 1 tam 3 dövrdə 4'dür. Bunları müqayisə eləyir. Görünənə gözəl qaydada müqayisə eləyibdi. A-nı görürük ki, A-da 3 təkrarlanır deyə bu 3-ü dövrə salıb da bunu açıq şəkildə yazıbdır. 1 tam 3-ü 4 dəfə dalvadal yazıbdı. Hətta daha çox da yazıla bilər, amma 4 dənəsi kifayət eləyir deyə 4 dənə də saxlayıbdı. 3 3 3 şəklində təkrarlanır. B-yə baxırıq. 1.343-dür. Bunun sonunda istənilən qədər sıfır yazmaq olar. Bir dənə sıfır yazıb ki, sayı tamamlansın. Daha sonra C-yə baxırıq. Orda 1,3 təkrarlanan hissə 4-dür. 1,34-ləri təkrar-təkrar yazılıbdır. İndi baxırıq ki, hamısının tam hissəsi 1-dir. Onda yoxlayırıq onda birlərini. Onda birləri hamısında 3-dür. Onda 3-lərə də baxmırıq. Keçirik, baxırıq nəyə? Yüzdə birlərinə. Yüzdə birlərinə görə ən böyük hansı olacaqdı? Yüzdə 1 və mində 1-inə görə ən böyük C-dir. C-dən sonra C böyükdür B-dən, o da böyükdür. Nədən? A-dan. Dərsimiz bu qədər. İnşallah gələn videoda görüşənəcəyik.